Ana 74 yaşım var. 74 yaşım var. Şehit anasısan. Şehit anasıyam. Oğlun polis işi olur. Paşa Sərkizdən polisdə işləyir. Və Qarabağ torpaqları uğrunda şehit olur. Torpaq hər tozqasını, hər nöqtəsini gəzir. Oğlun adına küçə var, evin yanında barelyef var. Bəli. Şehitlik vəsiqəsi var. Sizin özünüzə pensiya verməyiblər, oğlunuzun hesabına pensiya alırsınız. Oğlunun hesabına pensiya alırsınız. 10 ildir də, 10 ildir də oğlunuzun şəhidlik ayda 100 manatını rüşvətxor məmurlar kəsiblər. Kəsib şəhidliyini götürüblər ki, bu erməni cülləsi dəyməyib. Və şəhidliyi necə götürüblər? O şeyləri mən istifadə edə bilmirəm. Həkmə keçsəm gərək pul verəm. Nə eləsə şəhidlik satıb. Ancaq adına küçə var mı? Onun hamısı yerindədir. Barəlif yerindədir mi? Hamısı yerindədir, hamısı. Onda onu heç kim şəhidliyi adını götürməz. Yəqin ki, 100 manat pensiyanı kəsiblər. Onu alma. İndi 100-ü bindiriblər, 300 eləyiblər. İndi 300 eləyiblər. Mən dövümdə 100 manatdır. Mən indi buradan bu çəkilişi etməkdə məqsədim budur ki, həm Daxili İşlər Naziri İlayət müəllim çox mərhəmətli insandır. Özəsinin yeriniz Naxçıvandandır. O da əvvəllər polis işləyir. Sizin oğlunuz da polis işçisi olur. Bəli, polis işçisi olur. Və aidiyyəti o Vagif müəllim deyirsən, o əlillik verəndir, kimdir, indi onun adını bilmirəm. Yəni ki, Vagif müəllim də bunlara qulaq asar. Vagif müəllim məni çox incitdi, çox. Niyə incitdi? Hara getmişəm mən bu 12 ildə, mən bəlkə 12 dəfə onun yanına getmişəm. Hər dəfə mən deyirsən, onun öz topağımızda şəhid olub, onun şəhid, erməni cürləsdərmir, onun şəhid yetişmir. Erməni cürləsi bəyəm o qədər sizin üçün dəyərlidir. Bəs necə olur ki, buna şəhidlik veriblər, vəsiqə veriblər, sonra... Bir səhv eləyiblər, deyir, öz torpağında olanı... Kim səhv eləyibdir? Bəlkə də Vagif müəllim özü səhv eləyib. Bəyəm bir dənə övladımızın şəhidlik statusu olsa, Vagif müəllimin villası azalar. Görə bir dənə şəhidimizin artıq sayı artıq olsa, hansı məmurun evi, ocağı sönər? Mən heç onun pulunu da istəmirəm. Mən hamı qonum qoşda hamıdan gizlədirəm ki, bunun şəhidliyini götürüblər. Utanıram. Mən hər üçün gedirəm qəbristə, hər üçün. Bax, ora gedir. Haradadır? İkinci xiyabanda da uyuyur. Başa düşmədim. İkinci xiyabanda uyuyan şəhidimizə hansı rüşvətxor məmur deyə bilərsən? Görürsən, mən nə vəziyyətdəyim. Bax, əllərim yıxışıb, mən gedirəm. Mən oğlun yanında qalmıram ki, oğlum mənim ağlayan görməsin. Yazıqdır, bizə oğlum var. Atası da oğlum. Naxçıvan harasından sağlam? Özündən, Hüsmət əmin, Hüseyin Cavidin bacısı nə vəzi? Hüseyin Cavidin bacısı nə vəzi? Buyurun dostlar. Necə Hüseyin Cavidi əl yökkətdir, sən də xaric eləyirəm, sən də mənim göşəlmiş əhdiyi qaytar. Dostlar, yaxın məncək. Dostlar, bu ananın simasına baxın. Artıq mən Hüseyin Cavidin bacısı nə vəziyəm deyəndə, mən öz emosiyalarını saxlaya bilmirəm. Heç bir söz tapa bilmirəm. Hüseyin Cavidin bacısı nəvəsi, oğlu Amonda vuruşub, polisdə, çevik polisdə şəhid olub. İkinci fəxri xəbanda yatır, vəsiqələri dövlət tərəfindən verilib, adına küçə var, yaşadığı evdə barəlyef var, ikinci fəxri xəbanda uyuyur. Vagif adlı kimsə, Vagif adlı, bu nəyə baxır Vagif? Müsabezin bunları verən müdürüdür. Hə, Müsabezin. Kimdirsə, ana mən izah eləyə bilmir və artıq bunu şəhidliyinin ləğv olunmasını deyiblər. Ana hər gün gedib 74 yaşında ikinci fəxri xiyabanda oğlunun qəbri üstündə gecə gündüz ağlayır. Utandığından heç kimi açmır. Bugün artıq bütün yerlər, bura qədər nə qədər yerdə olmuşam? Olmadığım yer qalmıyor. Hamısı göndərib, bir də həmən şeyləri ki, yazıb mənə göndərib, öz torpağımızda şəhid olur. Ha, indi mən sizi qoşacam bu gənclərin birinə, gedəsiniz Vagifin yanına, oranın yerini də bilsinlər ki, mənə məlumat versinlər. Bax, bu onda çəkin, bax, bunu Turan xanım. Bax, bu şəkil... Rəhmət Hüseyin Cavidin qızı Turan xanım. Bu şəkil toxdurub, xaça məndə evdədir. Bu da sələrin payı. Allah rəhmət eləsin. Turan xanım dünyasını dəyişib və onun adına istifadə edib vəzifədə olanlar var. Qazet baş redaktor olanlar var. O kitabı verib mənə. Bax, o yazını Turan yazıb ora. Bax, içində yazıb, içində yazıb. Bildin, bildin. Aha, Turan xanım. Sonra xala, bax, demək bunu verirəm sənə. Sonra xala. Aydın. Dollar Allahdan üstün olanda
Hüseyin Cavidler yaddan çıxır, Önderin sözleri yaddan çıxır. Bu o daldan düşəndə görəsən o fikirləşmirdi ki, bu uşaq nə günə qalıb. Bax o ananın çapığına bax, sənəsin çapığına bax. Ha, bu paraşütdən düşür də dağdan. Orada düşər, orada düşür. Ha, indi necə igitlərimiz suya daş altdan qalxdılar. Ha, bax. O da həmin qayadan yenir. Dünən onun bir tanışı, axşam mənə niyə yatdı? Gəl biraz. Zəng eləyib. Gəl biraz işimizi biraz daraldaq. Mən sizə üzr istəyirəm. Dostlar, Hüseyin Cavidin bacısı nəvəsi 74 yaşında Sona xanım. Bunun da Turan xanım. Oğlu şəhid polisdə işləyir. Şəhidlik statusu verilib. 2-ci fərqli xiyabanda uyuyur. Adına küçə var, evində baralet var, ana hər şeydən razıdır. Ancaq bürokratik, erməniperest, insafsız və vicdansız məmurların səhvindənmi, təsadüfdənmi, zəriyyətdənmi bu ananın 7-8 ildə övladının şəhidliyi ləğv olunur. Yəni ona verilən 100 manat. Ana deyir ki, bu yaşında mənə o 100 manat lazım deyil. Mənim oğlumun şəhidliyini ləğv elətdirən İnsan istəyirəm bilim ki, mənim qarşıma qanun qoysun. Necə olur ki, 1992-ci ildə, 2008-2010-cu ilə kimi, bu insan şəhid kimi Azərbaycan xalqına təqdim edildi. Ancaq birdən-birə 8 il, 10 il bundan öncə Sona ananın yaşlaşmasından mı, nədən mi bilmirəm, ona qarşı bu haqsızdır. Dostlar, ictimai nəzarət budur. Qapılar bağlı, dəmir qapılar açılmır. Deməli, insanlar ictimai nəzarətə müraciət edirlər. İnanın ki, ağlıma da gəlməzdi ki, bu qədər biganəli olar. Bu qədər Hüseyin Cavid kimi tarixi dahi şəxsiyyətin varislərinin başına bu haqsızlıq, ədalətsizlik gələ. Bax, ona görə də 17 ildir Qarabağı nə qərb, nə şərq, nə Rusiya bizə vermirdi. Çünki onlar hamısı görürdü ki, Azərbaycan vətəndaşı öz millətindən olan məhkəmələrdə öz haqqını ala bilmir. Azərbaycan vətəndaşı öz ölkəsində özünün öz zəhməti ilə tikdirdiyi evi icra başçıları sökür. İnsanların qanun hüququ pozulur. Ölkə başçısı xarici siyasəti qurmuşdu, daxildəki bəzi-bəzi qan içənlər xalqın qanını soğururdu. Ona görə də necə ki ölkədə cənab prezident xalqın haqqının arasını görəndən sonra çıxışını etdi, xalqı aktivləşdirdi, ictimai nəzarət fəlsəfəsi aktivləşdi, insanlar qorxmadı artıq məmurlardan, pulgirlərdən, malbazlardan. Və sonda da artıq Qarabağın azad olunması da məmurların dərin məmur islahatlarından keçir. Gözünün qabağında nadanları qovdu, çatqınları uzaqlaşdırdı və bugün də Qarabağ azad olundu. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan. İnanıram ki, bu xanımın fəryadına səs verən vicdanlı insan olacaq. Əgər olmazsa, biz gələn verişlərimizdə daha geniş, daha dəqiq reallıqları haqqı da çatdıracağıq. Sağ olun.